Nərmin Şahmarzadənin təhqiri Mübarizin atasını da danışmağa vadar edib. Ağa Kərim İbrahimov bu məsələyə ciddi yanaşmamağı tövsiyə edib və uşaqlara sevgi aşılamağın vacib olduğunu bildirib. Qeyd edək ki, Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovu təhqir edən psixoloq Nərmin Şahmarzadə məhkəməyə verilib. Fövqəladə Hallar Nazirliyinin mayoru 9 qat dünya, 3 qat Avropa çempionu Mautay və Tay Boksing Federasiyasının vitse-prezidenti, əməkdar və beynəlxalq dərəcəli idman ustası Araz Musayev Xətai rayon məhkəməsinə ərizə ilə müraciət edib. Zərb ola bilməz belə millət. Təəssüf ki, görünür ki, həqiqətən o qanunda erməni. Erməni, ermənidir ki, ermənidir. Robotlaşmış bir insandır, onda nəsə bir proses var. O ola bilməz. O insan olan, düşünə bilən insan o sözləri söyləyə bilməz. Gözəl bir sözünüz var idi. Bayaq gələndə ilk əvvəl qeyd elədiniz ki, mən artıq bu hadisə baş verəndə xalqıma təhvil vermişəm onu. Bəli. Həqiqətən də bizim millətimiz qəhrəmanları ilə olub, var, gələcəkdə də olar. Amma biz ona nəfər qiymət verməyi bacarırıq. Gəlin, bunu gənc nəsillərimizə bir məktəb qoyaq, təbliğatımız. Əsas bu, bu gündə yox. Çox ar olsun ki, onu elə bir şəxslər var və belə. O cəzalandırılacaq o. Ağır olsun ki, bizim məsələ belə bir şeyə, belə bir hadisəyə baş qoşmaq, buna vaxt itirmək əvəzinə biz deyərdik ki, balalarımıza, körpələrimizə sevgi öyrədək, mehribançılıq öyrədək.